Baş sponsor Bizon. Xüsusi sponsor Qardaşlar Mebel. Sponsorlar Senso Baby Uşaq Bezləri. Astoria Qızıl Hamam. Bizon by Diamond. Asıl premium. Keşfet. Seni zamanında görüp gözlerim. Bəxtimin olduğunu unutmam seni. Donub ürəyimdə qalıb sözlerim. Dillə sevgilim. Al əlinə bir çiçək. Qır onu da çeyləçək. Yolla sevir, sevmir, sevir, sevmir, sevməsə. Tekrar et bir al əlinə bir çiçək. Çeyle çey, yoklar sevir, sevmir, sevir, Hə. Dedim dayım mən də gedirəm da mən nə deyim də başa. Hə, heç olmasa sən mənim dərdimə şərik ol da, sən mənim dərdimə şərik ol. Maşın vurmusan elə? Ey, yox, nə maşın? Onda rayondan yaranda 100% radar açmışsan sən. Ey, yox, ey, yox, ey, yox, radar da döyürək başqa şeydir. Başqa nə ola bilər, dəni görürüm mən sənə. Tapazam sənə, dilim uzundadır, bak tapazam. Sənə tapdım, kimizin canı tapdım. 100% sen parkovkada dayanmışsan. 1 saat 5 dakika. O 5 dakika göre senden 2 saatin pulunu aldı. 100% ha bunların tarafı. Ha bu ne cırız cırız şeyler değil, sen beni yüklüysen. Ha deyirəm. Ha təmiz başka bir şeydi, təmiz başka bir şeydi. Evet, öyle de deyirsən ki, öyle bir... Kesin arada böyle bir kev oturmuştun, soruştum ne olub. Dedin heç ne, maçta cərimə gəlib. O da mən yaddan çıxartmışam, sonra 1 manat dəbə pul gəlib. Sən o 1 manata göre... 2 gün qanı qara gəzən adamsan da, yani başqa səndən nə gözləmək olar ki, ayam, danışdırırsan mən də. Ay, hər şeyi də bilir, hər şeyi də deyirəm buna, sonra da lan-lan vurur mənim sifətimə. Ay, deyirəm, yox da, yox et da, ay, görmüşsən ağlayıram, ay, başqa bir şey deyirəm. Ay, mən nə qaracam, ay, mən nə qaracam, ha? Ay, nə fişiyirəm, ey? Sənin o boyda şirkətlərin var, sən bu nədə altdan-altdan vurursan, ay? Nəyə vururam? Nə vururam, ha? Nə vururam? Görmürəm, risk içirsən də, deyək ola. Yox, sən də... Həmən spirtli risk içirsən kimi meymuna dönürəm, özün bilmirsən. Yox, onu mənə bilmirəm, elə neçə dənə videom var, onu mən sildirmişəm. Hadi, yaxşı, ha? Yadındadır. Yaxşı, ha? Bizon deyək, bizon. Bizon. Deyək, bizondur. Bizondur. Biz bilmirik, dəyəndir, bizondur, nədir? Çift deyək bu da. Bizondur, ya. Bildiyin bizondur. Hə, bərra bilmişdin. Bəxsin, olub. Dönəndə, dərdi dönə bilək də, elə qəl eləyəsəm bilmirəm də, dönəndə görək nə olur bu da? O sən madəmə, ged onu qaynanağa de, qaynanağa, ceyrana. Bu olmadı ki, bax, qaynana zahmet eləyəsən, sonra mən eləyəmirəm, qalıram belə də, ayıbdır da indi. Amma içkidən bəqə istifadə edib deyəcəm ha mən də, ha. Sən keftəsən ki, mən qaynana zarafat eləmirəm, arvadım mənlə boşanır, boş...
Hadi yaxşı da, da indi danış da, bayaqdan buradayım da. Danış görüm nətər olur, biraz mırtaşaq. Nə? Yəni dərtəşək də görək nə olur. Bax, Rizad, səni inandırım ki, mən süddən çıxmış ağ qaşığam. Ay sol. Mənim heç bir günahım yoxdur. Mənim başıma baxın, nə iş gəlirsə təsadüfdən gəlir. Təsadüfən olur, təsadüfən olur, düzdür, düzdür. Elə biz kişilərin başına nə gəlirsə elə təsadüfən gəlir də. Keçən dəfə məndə yanda da Günel telefonunda mesaj tutmuşdu. Dedim təsadüfi mesajdır, xəbərim yoxdur. Qıraqdan ağı zəhirdim yanda da. Görürsənmi gündüz müəllim, dünyada nə qədər təsadüflər var. Olur, insanıq. Bax, Nizat, budur sana deyirəm. Mən ceyransız yaşayan varım. Başına bu qədər iş gəlib, yenə də bu ceyranların başını bırakmışsın, ayıbdır. Mən o ceyranları demirəm, qaynananı deyirəm. Ceyran xana deyirsən, hə? Mən nə? Belə deyirəm də, mən nə? Ceyran, ceyran tutursan, mən görmə deyirəm. Bax, sana deyirəm, ceyran məndən ayrılsa var, ha? Sən inandırım, hamımız batdıq. Batdıq, baran batdıq, getdik. Nə sənə baran batdıq? Batdıq da, batdıq, şu, qardaşı. Nə hər şey deyəndə nə? Nə batdıq deyəndə? Sən xəbərin yoxdur. Nədən? Bu ofislərdir, şirkətlərdir, restoranlardır, otellərdir. Bu hamısı ceyranın atasından qalma miraslardır da. Sən bilmirdin? Sənin özün heç də olmayıb, eləmi? Niyə? Elə danışırsan ki. Mən də bacarığım olub da, işləmişəm, artırmışam, hə? Bacarığım olub, elə də deyib özün işlədirsən ki, elə bir qeyr-adi nəsə edib. Sənin bir dənə bacarığın var, sən elə bir adamı əldən çıxartmışsan. Bax, sənin bacarığın budur. Söz deyil, düz deyil. Yaxşı, mən danış görəyə bu Ceyran xala səndən niyə arılmaq istəyir? Heç saat, suğortadan bir qız zəng eləmişdi. Mən də otaqda oturub bundan danışırdım. Birdən riski girdi içəri, telefonu aldı əlimdən, qoydu qulağına, gördü qız səsi. Elə qaytarı telefonu verdi özümə, qəşək bir iki kəlmə, dedi getdi. Nə dedi? Maraqlı odur, nə dedi? Aramızda pərdə var da, indi onu açıb ağartmayın mənə, hər şey deyən mənə baxın. Sən harada gəldin, nə gəldin deyən adamsan, indi sən də gör, o sənə nə deyib ki, sən mənə pərdə salırsın əmin. İndi qadın xeylağından əsəbləşib, deyib. Onun bu rəhmətliklərlə, o bizim rəhmətliklərlə, elə bir münasibət uzadı belə... Geyib ora çıxı ilə, hə? Hə, belə intrikas uzadı olmuyor, eləməyib, yox. Prost indi dedi, amma belə, biraz elə bir şirin dedi, belə... Təhsil eləmədi, eləmədi. Hə, hə. Biləm ki, sən normalda onları götürən adam deyəsən, onu görə deyəm. Hə. Heç nəcə, niyə etdə, yəqin ki, bağışlayar da. Nicat bala, eşdirsən. Gör, nə deyirəm, sən belə... Mən səhəmdən söz deyim, yəni bu vəziyyət var, bu qaynətə yaraşan vəziyyət deyil də. İmkan vermirsən, imkan vermirsən. Gör, nə deyirəm da, sən Ceylanla danışanda işdirsən. Sən niyə pişəyə döndün ki, normal söhbətin elə də. Qulaq asla bir... İşdirəndə qulaq asla da, imkan vermirsən, qulaq asla. Ceylanla danışanda, bax, utanıb çəkinmə. Bax, söz arası denən ki, nə istəsə alacam ona, bax, maşın, nə bilim, hədiyələr, qırqızıl, bax, nə istəsə alacam ona, eşdi, belə də ki, sən nə tərdir, keçib, açacam ev başqanın başına. Zamanın pulu dağı kesin də, öz pulunu dövür ki, üçləşirsən. Vır, sən də vır, bir ucdan vır, vır sən. Yox, yaratın. Hamı məni vırır, sən də vır. Qardaşım, mən belə görmüşəm ki, biz tərəflərdə bu cavanlar dalaşanda nəslin bütün axsaqqalları, ağbirçəkləri gələrdilər, qoyardılar qabaqlarına, başa salardılar ki, ay bala, səhv edirsiniz, barışın, ayıbdır, eldən, obadan, qonum, qonşudan. Mən belə baxıram ki, bunlarda başqa cürdür vəziyyət. Mən bu nətər yolu gətirəcəm, hə? Allahdan gəlir, bu belə zəhmi işləyib gəlirsə, mən bunu çətin başı salam. Nizət, öz vitrimə, ağırlı ol. Eşidirəm, Nicat. Salam, Ceylan xanım. Necəsiz? Keyfiniz niyə yoxdur? Vaxtım yoxdur, məhkəməyə tələsirəm, söz vidir. Sən əli də belə-belə eləyirsiniz, tam özümü itirirəm. Onun sözümdə deyiləm. Məhkəmə deyildi. Nə məhkəmə idi? Nəcəl? Abam, mən sənə şübhəyə bəstəkarız adam ki, müğənni mənim mahnımı icazəsiz oxuyanda, durum onu məhkəməyə verim, qanatondan boşanıram da. Şoka düşdüm. Təzə işləyirəm ona görə. Niyə ki, Ceyran xan, nə olub ki? Sözvidir. Ceyran xan, belə deyim də, siz bizim sözün əsr mənasında böyümüşsünüz. Siz bir söz sahibisiniz, belə deyim.
Sizin kimi gözəl insanlara görə bu dünya öz oxu ətrafında rahatsızlığından fırlanır. Nicat, ben. Mənim elçiliyim de öyle, sən durub məni bayaqdan tərifləyirsən. Sözün canını de. Ağzım. Sözümün canım, sən məni çaşdıran bu əldə, bak, belə bir ilgisiniz, mən də tam öz oxundan çıxıram da elə bir. Keçək əsas mövzuya, belə deyim. Sözün... Yaxşı, danış. Əsas mövzum budur ki, deyir, oğul bizdən, bak, baxış mənə itirir, dəyəm deyəm. Üstünüzə bəlkə kim al, nə? Tam, yox, sən... özvəl al. Gəldim. Onlar ayağa durun. Ha, buyur. Biraz narahatam. Ceren xan, ben belə istəyirəm ki, yani sizin 3-4 dəqiqə vaxtınızı alım da. Siz necə, yani çırım çıplak danışmaq istəmirəm də, bunu tam geyindirim, bəziyim, sonra danışım. Yaxşı, danış, danış, da ürəyim çəkildi. Ha, danışıram. Ürəyim çəkilsin sənə. Ha, danışıram. Ceren xan, siz çox gözəl insansınız. Mən həmçə hər yerdə demişəm ki, mənim qaynanam çox gözəl insandır. Hələ mən... Nicat, keç əsas mövzuya, əsas mövzuya başa düşürsən sən. 2 dənə cümlə qalmışdı. 2 dənə cümləni desəydim, tam başa düşəcəkdir. Sən imkan vermirsiniz, mən də salırsınız atmosferiyə, tam danışan bərəm. Belə, yaxşı. Açıq aşağı danışıram da, Ceyraxım. Yəni, siz həqiqətən çox gözəl insansınız. Mən bunu bayaq demişdim. Bir təkrarçılıq kimi olmasın. Cənə xan, siz boşanırsınızsa boşanın, evi yox. Ən azından biz üç yaşında, biz də bir gənc ailəyik. Güneş sizin doğma qızınızdır. Nə olsun ki, mən sizin doğma qızınız deyiləm. Də, ümmi də. Yəni, heç fikirləşmirsiniz ki, siz gündüz müəllimlə boşansanız, onun axırı nə ola bilər, onun taleyi nə ola bilər? Mən cəhənnəm, ən azından Güneş üç yaşında. Cənə xan, yəni, o sizin doğmanızdır, qızınızdır. Canınızdır. Nicat, mövzuya keç day. Gətirirəm də, bunu xodduysan, özümü itirirəm də. Bir saniyə özü alarsan, bir dəqiqə mənə vaxt verir də, mən bir dənə burada pezaqusqa verim də özümə, olar. Nicat, sənin bir dənə də sözün məni yolumdan döndərə bilməz. Mən onsuz da gündüzdən boşanıram, vəssalam, boşanıram. Boşanıram, boşanmana boşanıram. Əslində, bilirsiniz, Ceyran xan, mən tutarı cümlələrə fikirləşmişdim ki, siz burada əriyəsiniz. Amma tam əhsə olur, siz anidən qışqırırsınız, elə bir qatar reisindən çıxır da, azır. Tam danışamıyorum. Ceyran xan, bir iki dəqiqə təzdən vaxtımızı alın da. Əslində, bilirsiniz, Ceyran xan, mən... Nicat, mənim vaxtım yoxdur sənə qulaq asmağa. Bala, söz mü de? Mən indən sonra danış. Olan qalan da yadından çıxı deyil. Abala, bu qaynatovun birinci ilişməyi deyil. Hər dəfə mənim başıma belə oyunlar açır. Sənə xəbərim var. Bir dəfəsində deyir ki, nə bilim, səhv elədim. Obrusu dəfəsində deyir ki, nə bilim, qohumumdur. Obrusu dəfə deyir ki, bəxtim yoxdur. Haçana qədər mən bunun səhvlərini onun üçün keçməliyəm. Ay, sol, buna bax. Cavab ver də sən mənə. Sən mənə heç olmasa de. Əli o tərəfə xoddur, çox xayiş eləm. Denə naxsa qıradan da sənə lazımdır. Belə deyim də, Zeynəl xanım, bəlkə bir yüngülvari bir cəza verəsiniz. Məsəl üçün də elə qoyun küncə, denən əyəm qaldır göyə. Sən o gəlib sənə akı eləyərəm. Bax, belə bir şey. Elə boşanmaqla canını qutarır da, elə yüngülvaridir də bu onun üçün. Bu yüngülvari cəzadır, bu heç nədir? Bu yüngülvari cəza səbəbi, bunun ağırı nə ola bilər, o maraqlıdır. Hə, ağırı olar ki, qaytararam onu bizimlə o əvvəlki o görüşdüyümüz vaxtlara ya. Sən xəbərin yoxdur ya, ay balayı. Əvvəl görüşəndə bunun bir dənə ağzında dişi yox idi. Başı keçər, bir dənə sportivni, lakrovunu ayqqabı ağ belə nasqılarla giyinirdi. O ayqqabların da altında bir dənə belə atmalı, bir dənə də sviter giyinirdi, boy-boyda qabağında qartal. Qaytararam onu o günlərə ya. Yaxşı yadına salar o günlər. Ay, sağ ol, hava. Dənən yaxşı qutarı. Bax, ağırlı balam, ata sənin əynivi dəyişdirdi, senso bezini geyindirdi. İndi sən təmiz hava, ata da səni biraz gəzdirsin, yaxşı?
Ağıllı balam benim. Uşaq başqa aləmdir də. Gəl ay gözəl, gəl ay gözəl, gəl. Bəh. Vay, vay, vay. Deyirəm, belə yaşamağa nə var, belə yaşa, Allah saxlasın, Allah saxlasın. Belə yaşamağa nə var, şay. İşi qurmuşsan da konkret də. Yoldaşın işləyir, sən də bax belə uşağa baxırsan. Ayın axırı çatır, qaynata bir tərəfdən pul atır. Qaynana bir tərəfdən pul atır. Üzr istəyirəm, yoldaşın bir tərəfdən pul atır, sən də yaşayırsan. Ha, sən boş-boşuna bilməyə, qardaşın işi nəyi var qurubdur? Ya bunun bir əl hərəkət olunma var. Ya, şəhərin mərkəzində Novastrov etikən oğlanlar var ha. Heç onlar belə əmini ilə demir ki, qardaşın iş qurub. Bu əminlik sənə hardan da onu bilmirəm, deyəmə. Nə oldu? Yoldaşım dur. Qutqan saxla, qutqan saxla, qutqan saxla. Yoldaşım, nə olur ha? Bura... Nə oldu? Danlandın, qutardın? Ha yox, yoldaşım yaxşı ki yadıma saldı. Şans supunu qoymuşam qaz üstə, çıxıb gəlmişəm bura. Vay, sən belə səhv eləməz mi, oldu? Nə meşay, belə baxıram, həyat sənin sesim sənində bunu, mənə niyə deyirsən, ey? Hə, qaqa, mən bu həyatdan razıyam, ey. Mən bəsimdir bu. Sən ol, bir kefin niyə qaradı, onu denə. Ənəm, ey. Qaynatamla qaynanam ayrılır. Vay, vay, vay. Qaynatan yenə nəzi bir iş görübdü. Hə, bəlkə, elə günah elə mənim qaynanamladır. Onu bir dəqiqləşir, sonra denəndə, hə? Aha, mən sənin qaynanavı tanıyıram, o imkanlı qadındır, səhv eləməz. Lap eləsə belə, bu imkanın qabanda sənin qaynatanın susmalıdır. Deyirəm, mənim ailəmi, ailəmi içini məndən yaxşı tanıyırsan, sən. Yaxşıca. Mən niyə pipi eləmək, gör, da uşaq sənindir. Mən deyirəm, pipi eləyirəm ki. Nə olam, elə danışsan ki, elə bu qıraq adamı uşaqsa, öz qardaşımız uşaqdır. Bildim də, bildim, yaxşı. Allah saxlasın. Hə. Belə şahik. Dediyim kimi, bax elə buna görə də Ceyran xanım ayrılır. Aa, sən gündüz dayı denən ki, keçsin kəssin Ceyran xanımın qabağını, dizlərini açsın yerə, başlasın yalvarmağa. Desin, üzr istəyirəm, qələt eləmişəm, başımı daşdan daşa döymüşəm, bir səhv eləmişəm, bir də olmaz. Nə bilim, o bəlkə ona görə bağışladı da. Desin, yaşlı başlı adam da belə eləsin. Ay, nə olacaq ki, belə imkanlar vardı, bir də haradan tapacaq gündüz dayı? Allah, işi qurub da, deyirəm də, işi qurub da. Sənə tanışdı axı bu mənzərə. Şaq, mən belə fikirləşirəm. Belə məsləhət verdi, ne bəyələr, dəm dizini yerə açsın, belələsin, eləsin. Mən onu, mənim qaynatam eləməz, mən onu bilirəm də, o xasiyyəti biraz... O başqa cürdür, sərt insandır, o. Mənim yaşlı başlı insandır, o. İnanmıram, özünə sıxışdırsın o. Bax, qardaş, hə. Ya özünə sıxışdırıb yağın balın içində yaşayacaq, əli pulla oynayacaq. Yemək yanında çörək yeməyəcək ki, kökəlirəm. Ya da Ceyran xanım çıxıb gedəcək. Yemək deyəndə çörəyi çox yiyəcək ki, azmıyım. Deməli, belə şeylər işə yarayır elə, hə? Ay, nə yaramır? Mən bir dəfə elədim, yaradı. Nə eləmişdin ki? Ay, mən vapşı pis eləmişdim, ey. Nə eləmişdin də? Mən telefonda yollaşımın adını yazmışdım, ev. Hı? O da gördü, küsüb gedirdi. Aha. Daha birtər camaat həyatda olan vaxtı düşdüm qabağına, qabağını kəstim, dizlərimi attım yerə, aha, başladım yalvarmağa. Aha. O da qıraqdan bacadan gördü, camaat baxır, utandı qayıtdı evə. Deməli, sənin yoldaşın səndən ayrılıb gedib, sən də qabağına diz çövmüşsən. O da görür, camaat baxır, o utanıb, amma sən elədiyindən utanmamışsan. Elə, mən düz başa düşdüm də, düz bəli, bəli. O zaman geçdi, get, qalxır evinə, uşağı yezdir, evləri zat təmizdə. Yəni, o, bir... Neçə deyəmirəm, Şay? Heysə, mənim dediyimi fikirləş, gündüz dayı edinə. Şay, yerişində dəyişib, ha. Bak, deyirəm. Sevir, sevmir, sevməsən. Hə, baş alıb hara gedirsən, elə gedirsən, hə, bu gündüzün gün orta çağı, mənim bu qanımın qara vaxtı, məni bu hamama nəyə gətirmişsən? Nədir, sənə də yaxşılıq yox deyək, gətirmişsən ki, biraz yaxalan, nə bilim, sauna esasınlar, masaj elətdir, nə bilim, ayağını suya saldır, biraz eyni asasında, sənə də yaxşılıq yox deyək konkreti. Ayə, bala, mənim öz xəsiyyətimə belə demək, bax, Ceyran xalan mənim üzümə gülməsə, mən çətin özümə gələm, ey çətin. Mən bir dəqiqə anasız qalmış quzu kimiyəm. Hər yerdə gözüm onu axtarır, inanırsan. Anasız qalmış quz nədir? Bu boyda kişi təsəvvür elədi şeyə babdənim. Hə, versin, gedək, yaxşı, gedək, dincələk, gəl. Sən oldu, ey? Hə, heç nə, elə belə, tanış gördüm ona görə. Hə, hə, gəl, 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 hə, gəl.
Ooo, Gündüz müəllim, xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Deyəsən, kürəkəndiyizdə qoltuğuza vurub gəlmişsiniz istirahətə. Bir dəqiqə, kürəkən qarpız atı qoltuğuna vursun gəlsin, danışdıra bu dəqiqə. Mən gətirməmişəm, ey kürəkən məni qonaq gətirib, hə? Nə bilirsən, kürəkən qonaq gətirəm mən? Güləm, də özünüz biləsiniz. Deyəcəm onu. Bir gün də, bir gün çək, bala. Sən belə elə. Orada madimə bir kisə yaz. 2 saatlik masaj yaz. Bir də sizdə qəşək yevişmək olur, deyir burada. Demək, o səbəti də təndirdə belə düz qoş gətir, qoş dostu yeyəcək. Bir dəqiqə, bir dəqiqə, dən görürüm, səbətin yerə sıxıbsan sən, ömründə səbət yeyibsən, qayəm, görürsən. İndi küləkən qonaqlı verəndə belə olur. Nədir, nə oldu, nə oldu? Hətta sən elə belə pulaxım istəyirəyəcəkdin sən mənə bura nəyə, yəsir, nələ gedər, yox, şəhərdə oturub bir kofi içərdik, bununla da söhbət bağlanırdı da. Nə dedilsə elə, yaxşı? Mən qaqaşımı yerəm, qulluq üzrəm, buyurun. Kürəkən, sənin bu qonaqlığın nə zəif oldu? Bir doldurdur bu stolun üstündən, bir doldurdur ki, bir keyfim açılsın da. Sən istədin, mən eləmədi. Qardaş, bəs sifariş vermişik, gətirdin də. Bəs zubatika demişdin, niyə vermişsin onu? Çurqabı verin də, limon verin, nə bilim, orada duz ver, stot ver, ver də qalın. Gələk, olmaz ki bu. Bu qədər bəsqəşliyə eləməyik. Dağıdacaq, bu gün bu pulu dağıtmalıyam, qaynatama dağıtmalıyam. Çox ürəklisən, çox ürəklisən, əşə, hə? Əsəmma, əsəmma. Zubatikan yaxşısını ver, yaxşısını, keyfiyyatsını. Xətirinə dəyməyim bunu, gör nə deyirəm. Sən əsas məsələyə keçir, qaynanınla danışdın mı, nə oldu, nə yerdə qaldı məsələ? Danışdım, əmək, sən bağışdan oxşamır bu. Nə danışır, bu? Bu, nə qaracaq, hə? Nə qaracaq deyəndə ki, mən şahidlə görüşdüm, dostum. O, bir-iki məsləhət verdi, amma mən o məsləhəti sizə sığışdırmadım da, ona görə razılaşmadım ondan. Sığışdırmaq vaxtıdır, sən nə danışsan, de görüm, nə deyib sənin o dostum, de görüm. Əmək, ayıb, onsa eləməyəsən onu, mən sənə nə deyirəm ki onu? Hayyə, Keynan, bu de da, de bəlkə görək, nə ağla batan şeydir bəlkə. Heç nə, deyir ki, gel evə, Ceyran xalan qabağına keç, əyəni dizini yerə at, əlindən tut, deyirən Ceyran, əyəğin altında ölüm məni bağışdı. Sığışdırmayana keçir, o sığışdırmayan nədir, o nə deyirdin? Elə bu idi də, bu. Bunu deyirdim elə. Elə bu? Ay, sən də qaynanan kimi elə şişirdə-şişirdə gedirsən. Ha, burada nə var ki? Anışır edin. Narçıdan aldım narı, sənsən ömrümün varı, sənsən ömrümün varı. Başına bir iş gələ, ağlaram zar-zar, ağlaram zar-zar. Narçıdan aldım narı, sənsən ömrümün varı, sənsən ömrümün varı. Belə variant da ola bilər, yəni mən bayaqdan özümü yoruram. Yox, mən sənə bir söz deyim, şahidin dediyi fikrindən tam razıyam. Ağlıma batdı, ağlıma batdı. Bax, sən də elə ol. Yeri gələndə qoy, axsaqqallar, bax, mənim kimi axsaqqallar, səndən ibrət götürsünlər, hə? Də özünə də axsaqqal deyib, bütün axsaqqalları bir tutma da. Mən bildiyim axsaqqallar nə dizini yer atıb yalvarar, nə də ki, özündən cavandan örnək götürür. O ki, qaldı sizə, elə sizin də özünüzə görə bir hörmətim var da. Yaxşı da, yaxşı, oldu da, oldu. Çayını içə, çayını qatırlar qalıyam. Çayınısından gedir amma, ha? Öldü miyajından, ya, bu gətirmədilər işlə. Qaqə, stotu ver də. Stot, stot. Seni sevmir, sevməsəm, təkrar et bir də. Kələ, nə olub yenə mısmırığın yerlə gedir? Yerlə gedər də, sənə 1000 dəfə demişəm ki, mənə dostlarımı sizlə fitlə çağırma. Hörmətsiz eləm səni məni. Biz onu xoşlayırsan. Xoşlayıram, onun nə dəxsi var, o xoşlamayan var ki. Buna bax, hər cürəsini almışam, göy rəngi. Qırmızı rəngi. Kələ, şəkərsizi də var, hamısından almışam. Canım, sağ desin, bu ləq, bu ləq diamond, dana səlin kimi, qara. Və mahyut olusu, sevirəm dana bunu. Bəlkə də göydü, ha. Bax, sonra demək ki, bunu mən sirəm dəmdə. İş dana iç. Çox tatlı deyil. Şefim biz onu açdı, bu heç.
İndi biraz da gəzək sən keyfim aç. Biraz düz çətindir, görək də indi nətər olur. Hə, buna bax, buna bax. Biz onu işdə nətər civiyə döndü. Nətər civiyə? Yaxşı, gəl. Civiyədir ona, civiyə, civiyə. Yaxşı, bəsə gəl. Düş qabağıma görmə, hə. Ora nə yazılır? Qarda... Başdan çıxaq da. Qardaşlar MB fabriki. Gedə səri-səri tanışırıb, burası özünü adam kimi apar, yaxşı? Yaxşı. Gəl. Gördüyüm bu hissədə də yumşaq nə qədər divan kreslo var, hamısı üzvləri burada düzənir. Məsəl üçün, bu dəri üzvümüzdür. Gülə. Gəl, gəl, gəl. Bu parça üzvlərimizdir. Yəni, bunlar da müştərilərin istəyinə görə dəyişir. Nə qəşək də. Gəl. Bax, gördüyüm bu mebellərdə. Bizim fabrik tərəfindən səhiyyə üçün hazırladığı mebellərdir. İstənilən zövqdə, istənilən dizaynda hazırlayırlar. Gəl. İndi gəl sənə bir dənə, biz möhtəşəm bir şeylə tanışdık. Hə. Deməli, bizim bu smart masalarımız. Görürsən? Hə. Bak, telefonu qoysan bura. Gördün zaten qeyimdir. Yuxarıyik. Mobikin qızı, üstüne qoysan, soydur. Çayı, isti-isti qoysan, bak, bir sabından qalıq qoymuşam. Təzən qoysan bunun üstünə. İsti saxlayır. Boşluq olanda kanon-kan qoşursan, baxı qulaqsan. Gördün, bu oyun çatmır, buradan idarə edirsən. Bu nə qəşəkdir, bu nə qəşəkdir. Qaldırmaq istəsə, bir dənə belə edirsən, qaldırırsan. Canım üçün qalxır. Gördün? Belə. Nə qəşəkdir, nə qəşəkdir. Dədənin beynini doldurur da, bir dənə cəhizi gətir bundan. Mən ondan alacaq. Burada da istənilən ofis mebelləri hazırlanır. İstənilən zövqdə, istənilən rəydə, istənilən dizaynda. Bax, gördüyün bax bu məktəb partalardır, məktəbli stullardır. Hamısı gördüyün bax bu qardaşlar. Mebel fabrikində istehsal olunur. Çox gözəl, çox qəşək. Bunları sənə niyə təqdim edirəm, onu bilmirəm. Amma yenə də gəl də, gəl. Göstər, dana, göstər. Görüm, harada işləyirsən. Göstər. Çox qəşəkdir, çox bəyəndim. Prosto, prosto. Prosta, prosta. Mənim dədəm axıb, mənim cihizlərimi Amerikadan zakaz eləyəkdir. Amerika? Hə. Sən ged o dədənə denən ki, qardaşlar mebel fabriki burdan Amerikaya özləri mebel satır. Onlar özləri burdan alır. Sən hardan alasın? Buna bax, yə. Gördüyüm abim bu yüz maşınları da bizim fabrika məxsusdur. İstehsal olunan bütün mebellər tam təhlükəsiz olaraq ünvana çatdırılır. Ayə, cırt qoz. Sən deyən kənarda evlisən, ha? Özdə yanıb balalı. Bu nədir? Əlində bezləri alıb ayna-bayna gedirsən. Hə, yox, sən də danışdın da. Mən də harada dövmə harə. Bacımla yezdən dalaşıb, onları da bilmirsən. 7 uşaqlar var. Mən də onlara həmişə sərfəli və keyfiyyətli bez alıram. Ona görə də həmişə Sensor Baby alıram. Buna baxıq. 100 cürə deyirəm bez var. Niyə imenlu Sensor Baby? Çünki Sensor'da xüsusi bayzamlı iç səddi var. Bunun sayəsində uşaqlarda nə səpki, nə qaşıntı, nə də pişməcə olma ehtimalı var. Hətta ən alergik uşaqlar belə rahatlıqla istifadə edə bilər. Üç qat əminci təbəqə sayəsində sızma olmur. Özdə biz dolanda indikator saralır və valideynə bildirir ki, onu dəyişmək lazımdır. Laf yaxşı, deyirəm, akələ, Sensor Baby-ni bul elə, ola bilsin, sabahda bir gündə səhəri sevindirdim. Elə onu hər ay deyirsən, məsələn. Yaxşı, çıxıb onu deyək, gəl. Hə, Amir, bu da sənə dediyim Astoria Qızıl Hamam. O deyirləri, bəh, bəh, bax, o bəh, bəh buradadır. Hə, bəs sən canın güldürməyə məniyi. Hə, Bakı doldu ölmə hamamdan. Hə, nə fərqi var ki? Necə deyim, mən sənə də baş salacaq. Gəl. Gəl. Salam, Mələkim. Salam, Mələkim.
Əmi, Astoria Qızıl Hamamda təmizlik və santariya birinci yerdədir. Türk hamamı, hovuzlar, masaj, kisə, süpürgə, duz otağı, nə desən var. Qəşən çimirik, təmizlənirik, çıxandan sonra da bunun restoranda otururuq, qəşən yeri içirik, mənlik. Yeri içirik? Hə. Getdi. Ah, gəl, gəl. Nətərdən bəyəndin? Əladır, əla. Eşdirsən, bir dostum var, onunla vacib görüşüm var. Götür bu telefonu, zəng et ona, denən ki, Babəkdəki Astoria'nın Astoria Qızıl Hamamında dursun gəlsin bura. Vacib görüş, yəqin rəsmi görüşdə. Hı da? Onu hamamasam sən əmi. O hələ olsun da nə hamam? O həm söhbət eləyərik, həm də çimib rahatlanarıq da nə? O hələ sən götür zəng elə, yeri. Yeri zəng eləsən, yeri. Sevir, sevmir, sevməsən. Gəl, gəl, dünya dağılıb, daş düşüb başıma, mənim gülmə güzar anıma bax, mənim gülmə güzar anıma bax. Ay, Nizad, eşitirsən məni, bala. Sən bilən, mən özümü bağışlatdıra biləcəm mi? İndi, Güncan, indi belə danışırsan, indi hər halda qaynanam da, yəni daş deyil də, yəqin ki, razılaşar da. Ay, sən onu tanımırsan, sən onu tanımırsan. O bir sənə tərs adamdır, onu bir şeyə yola gətirmək üçün mən zülüm çəkirəm, zülüm. Bildim, bu məsələ düzələn şeydir, yəqin ki, bağışarsız, amma bir dənə sən bir vaxt elə, həyəcan zat sənin əlin qolun asırı. Bir dənə vaxt elə, bir dənə check-up müayinə elə. Çünki bu həyəcan sənin harabısa dağıdacaq, hiss edirəm onu. Dağılacaq nədir, dağılacaq nədir? Əsas ailəm dağılmasın, əsas ailəm dağılmasın. Qalanın ceyran özü məni həkimə aparacaq, belə başdan ayağa remont eləyəcək məni, narahat olma. Deyirəm, yaxşı ki, belə şeylər olur, insan insanı tanıyır, bilir nə var, nə yox, daxili zadıb, başa üstün. Əlinə tüsət düşüb, döşə. Yox, yox, elə belə söylüyor. Sən madə görüm, nə qayraq, nə tər eləyək. Girdin divara, bərgə görüm, bərgəl, bura gəl, bura gəl. Bunları alıb gətim sən. Mən nə qayrım bunları, neyiniyim mən bunları? Bunları niyə etəyəndə ki, səpək yerə ləçəkləri, sonra da uşaqca damışam da, onlar da səpək yerə, gələndə qadın xeyrədək və ürək açılsın. Nicad, sən bu işə dırnaq arası yanaşmayı, sənə bu zarafat gəlməsin, bu elə-belə şeydir öyle, ailəm dağılır, mənim, evim dağılır. Bildim daha indi, daha indi, ailə qədiri bilən oğlansan da bilirəm. İndi mən də indi bunlara pul vermişəm, çiçəkdir, şardır, bunlara bildiyində pul verildim. Zimdən pul verdim, bildim də pul verimsin. Oğlanın qalanım da elə bir evin qara günün pulu idi, verdiyim aldım. Yenə deyirəm də, öz zimdən aldım. Bildim, bildim. Buradayam da səndənə, nə olsa buradayam. Narahat olma da, Ceyran mənə pul versin, naxadu sənin pulun səndədir, oyanı bir yanı yoxdur. Başa işmədim, indi Ceyran xanım sizin pulunuzu verməsə, elə bir mənim yüküm biraz artır, eləmi? Mən elə başa düşündə, yoxsa... Başqa bir təsəllə verdə mənə, olar. Ağzın xeyriyyat, ağzın xeyriyyat, sabit söz deyil. Bu işin axırı var, ha. Lalənin verilişində belə qutarsa, gedəcəm o işin dalıcanı, qoymaram mənim ailəm dağılmağa, sən nə danışırsan? Lalə Azərtaş? Hə. Heç təbəcə yoxdur. Cibu, elə bir töyük dənişdir. Bu nə oyundur mənim başım aşmışsan, əsən. Mən... Sabi söz deyim, Nicat, mən hər şeyi başa düşdüm, bax bu gülləçəkdir, nə bilim şardır, nə bilim, bunların hamısını anladım, deyirəm bəlkə axırda bir şehirdə güpulladım, hay? Nə şehir, ay əmi, harada çıxdı bu şehir? Oy, o təzə bir dənə söhbət var, bu qış sevdim səni, belə yavaş-yavaş sevdim səni, sonra o deyir, ayazda sevdim səni, nəsə belə deyir. Şehir elə deyirsən, gələ bir söhür-söhürsən, mənə yanda deyəndə həyəcanlarsan, qaldı ki, Ceyran xanım yanda, sən zəni şeyə zat lazım deyil, başqa şey fikirləşmək lazımdır, başqa şey. Başqa nə qalır, başqa nə qalır? Qarınma da, buradayıq da. Burada səni, amma hanı bir şey eləyən bir yaxı. Bildim də. Mənim günümə güzar anıma bax, mənim günümə güzar anıma bax. Nizad, sabit söz deyim. Birdən Ceyran məni bağışlamadı, mən haranın külün tökün başıma, mən nə qayrım? Yox, başqına niyə kül tökürsən? Dalınma, dalınma,
Benim azdır ki, birinize vali hayatı qurur, alınmır, ikinize vali hayatı qurur. Nə baş burada? Aa, sən nə danışırsan, hə? Ceyran kimi dövlət quşu adamın başına bir dəfə qonur, bu İstanbul aeroportu da öyle, 10 dəqiqədən bir təyyara qonur ora. Eşdirsən məni. Deyir, şər deməsən xeyir gəlməz, De görək. Gəl, birdən işdi şayətdir, bu alınmaz. Bu məni bağışlamaz da, boşanmaya gedərik. Gedək o maşınları, evi zadı keçirdim sənin adına. İnandırım səni ki, əgər bu məhkəməyə geçsə bu iş, boşanma olsa, o qarajda antikvar adı ilə nolüb saxlamışam. Ondan başqa mənim əlimdə heç nə qalası deyil. Bax, budur deyirəm sağa. Mən belə baxıram ki, sənin vəziyyətin həqiq pisdə. Sən bu məsələnin üstünə ciddi düş, əmin. Birdən şey eləyərsən, yola verərsən, ciddi düş. Mənim ümidim sənsən, O şirin dilin var, yılanın yuvasından çıxardan şirin dilin. Bax, onu işə sal. Yola gətir, da yola gətir. Narata. O, nətəri, bizə elçiliyə gələndə o dədən dedi, ağzından söz çıxan ki, dedi, mən yox, yox, vermirəm. Sonra gəldin, mən o belə şirin dilinlə bişirdin, qızı aldın, Bax, həmin o variantı deyirəm sənə. Narata, çox pis həyəcan var, sən deyə. Narata, bu dərdə. Narata, da ailəm dağılır, deyə. Narata, narata. Bu nədir, bu nədir, qoymuşsan, burayı? Nə, dışarıdan, nə olacaq, bir. Sevir, sevmir, sevməsəm, təkrar et bir də. Dedim də Ceyran xanım. Narahat olma, üstündən keçmərəm. Mənə bax, sən bugün imkan vermədin də mən işlərimi görüm də. Ceyran xanım, bildiyiniz bugün mən konkret el asaqqalına dövmüşəm də. Eşidirəm səni, yaxşı sözvi de. Niyə nə çağırmırsan sən məni bura, niyə? Ceyran xanım, yəni evdə Gündüz dayı sizə bir balaca bir sürpriz hazırlayıb. Gündüz dayı? Məndə nə işləmsiniz? Sürpriz hazırlayıb. Aha, Gündüz dayı daha sürprizlərini eləyib də, bundan artıq nə sürpriz eləyəcək ki? Bundan sonra mən ona sürpriz eləyəcəm. Ceyran xanım, yəni kişini çox sıxırsınız, çox sərt gedirsiniz üstünə. Da bu kişi... Nə iş telefonla danışmaq? Ümumiyyətlə, telefon işlətməyinə belə peşman deyil. Sən qaynata bu görə narahat olma. Başa düşdün? Nəinki telefonu? Sən indi baxarsan, mən onun o anadan əmdiyi südü burnundan gətirim, sən də bax. Ən çox nədən narahatam? Deyirəm, barmaq keçər burnuma, mənlə bir yedə apab gətirərsiniz də. Əslində, bu potensialı sizi görürəm. Ceyran xanım, belə sözün açığı nə yalan deyib. Mən belə də, indi belə... Bir sir paylaşım sizdən. Mən bu gündüz əmiyə bilirsiniz də belə çox elə qanım qaynamıyıq da heç vaxta. Əslində ləzzət edir. Bu hərəkətiniz ona ləzzət edir. Amma nə yalan deyim, bu gün onu o vəziyyətdə gördüm. O qədər pis oldum Ceyran xanım. Çıxdım qıraqda ağladım. Doğrudan. Belə çox pis. Ağladım. Biraz belə bir belə burdan axdı saxladım özüm. Ürəyin ağrıdı da ona, hə? Ürəyin ağrıdı ona. Ay, ürəyin niyə onu ağrıyır, hə? Sənin xəbərin yoxdur, Və hər gün sizin o toyunuzdan olan o kaseti qoyur, dala qabağa fırlayır. Bütün sizin qohumlarınızı prikola tutub gülür, Hansı günlə sənin onu, bax, ürəyin ağrıyır. Sən mənə bir başa sağ. Bu ilişəcək. Biraz bunu bir tərəf eləyin də. Deyirəm də, mən bu kişiyə niyə qanım qaynamır. Deyirəm. Bumerang. Sən bilirsən də, mən necə şəxsiyyətli adamam. Bəli, Ceyran xanım. Şəxsiyyət vəsiqəm də var. Metrikadan çıxdınız? Çoxdan. Xeyir olsun. Yağın ki, Qaynatovu da yaxşı tanıyırsan. Əlbəttə, yəni yer göy qədər mən fərqi görəm. Mən bilirsən ki, necə sözü bütöv adamam. Yəni, sözümü dedimsə, sözümün üstündə də dururam, sözü bir dəfə deyirəm. Bu bir dəfə mənə dəysəydi, mən rahatlaşardım. Mən yenə deyirəm, Ceyran xanım, o yer göy qədər fərqi mən yenə də təkrarlayıram. Qaynatovu da yaxşı tanıyırsan. Bəli, tanıyıram. İndi sən deyirsən ki, mən o mütrifi bağışlayım. Nə qədər adamı bağışlayarlar, nə qədər adam səhv eləyər, bəsdir də, nə qədər bağışlamalıyam. Cənab, bir dəmə, barmağı təzən cəldim dənə. Gözüm əyilmişdi, çox üzrə. Haqlısınız, tamamilə haqlısınız. Çox da coşmayın, çünki söhüşü sizlə görürəm. Ceyran xanım, belə yəni başqa cür başa düşməyin. Mən Gündüz əmiyə görə və yaxud da onun hörmətinə görə belə boş-boş şeyləri görməzsə ağız açmıram. Yəni, deyirəm ki,
üzr istəyirəm. Gələcək nəvələrimizə xatir bəlkə bir adım atasınız, bəlkə bir daha fikirləşəsiniz. Nicat, sən elə şeyin adını çəkirsən ki, adam qalır hep, qalır beləyə. Ona görə mən bilirəm də hardan toxunmaq lazımdır Ceyra xanım. Mən sizə şəxsən burada söz verirəm ki, gələcək nəvələrimizin adını, birin adını Ceyran qoyacam, o birisinin adını Gündüz qoyacam. Nə? Gündüz nədir? Gündüz nədir? Gündüz adı yoxdur. Bir dənə, ad qoyulur, o da Ceyran. Vəssalam. Yox, başa düşdüm Ceyra xanım. İndi məsəl üçün, qız olsa məmnuniyyətlə, sevə-sevə. Bir dənə oğlan olur, onun adını mənə Ceyran qoyum. Boşa düşmədim. Ceyran bəyim ərkəyi yoxdur. Olar. Vəssalam da. Olar. Siz kesin, siz bir şey pişəşəm. Gəl. Buyurun. Səni sevmir, sevməsən, təkrar et bir də. Boy, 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 gəldin Ceyranım. Bəh, buna bax. Bəh, bəh, bəh. Mən sən Ceyranın zadını döyürəm, bildin? Sən o şansı çoxdan itirmişsən. Hə, Ceyran, baş verirəm, elə demək. Bir dəqiqə, ürəyim partlayır, yanar ürəyim burada, elə demək. Sənin ürəyin istəyir partlasın, istəyir partlamasın. Mənə heç dəxli yoxdur, başa düşdün. Özümü də türküləyə qoymayı. Sən elə türkisən. Belə məni kimi Ceyran... Ceyran sənin üçün çoxdur, başa düşdün? Səninki elə bax o çöldə zatda, o nə bilim hinduşkadan, toyuqdan, ördəkdən, qazdandır. Bax o sənə bəhs eləyər. Qazdandır, yoxdur, yad adamıyondur, bunun sözdür deyirsən. O qədər pis olmuşam gülüsəm. O qədər pis olmuşam. Gecə gündüz. Gecə gündüz əla, hə? Bax qulaqlar, aç, yaxşı eşit məni. Bax burada da indi sözümü deməsəm, məhkəmədə hamının gözünün qabağında deyəcəm, bildin? Sən bununla heç nə danışmamısan, ha? Yazıq neynəsin, nədir? Haq verəm də, haq verəm, haq verəm. Yığışmırsan, yığışmırsan, sən yığışmırsan. Sənə haq verməyə göndərmişdim, yoxsa başa salmağa göndərmişdim. Çox sormuşam da, həqiqətən. Sən nə deyirsən? Ceyra xanım, yaxşı da, indi deyirəm, hər şeyi qoyun qırağa. İndi olub da, indi də. Deyirəm, sonuncu dəfə şans verin, çox xahiş edəm sizdən. Nicat, sən bilirsən ki, mənim sənə böyük hörmətim var. O qarşılıqdır, biləsiniz ki, mənim də sizə böyük hörmətim var. Ay, sağ ol. Üstəlik də sən mənim qızımın həyat yoldaşısan. Təşəkkür edirəm. Amma mən sözümü bir dəfə deyirəm. Vəs salam. Ay, sağ ol. Hədi, sözlü də deymişsən də. Mən də o qədər söz deyib üstündən keçmişəm ki, ay, Ceyran. Boş, boşu dönüm, keç də bu söhbətdən. Üstürəm, bənə mani oluram. Ağılın özün eləyətməsində görürsən ki, mərd qadındır. Mərd bizə də nədir, mərd. Hə, inan ki, dilim qısa deyə yanında, yoxsa mən bilirəm, mən nə qararam. Sən də odun üstünə benzinlə getmə, dök bir hərəkət elə, hərəkət elə. Bilirəm də, buradayım da, çalışıram da, ailə dağılmaz. Hamımız çox pis olmuşuq ailəlisə, ən çox da anamız olmuşuq. Mənim köməyim ancaq sənsən, ey, nə qararaq? Mən belə görürəm ki, eşdirsən. O, sən bağışdan oxşamır da, sən kişi qızı kimi deyir, üstündə də durur da. Sən kes öz variantinlə. Da ikinci variantıdır, hə? Xodda, xodda. Onda başqa, onsuz da başqa əlaç yoxdur. Başqa nəsə eləyə bilər, hə? Başqa da nə bilim, bazarığın varsa eləyə bilərsən, problem. Başqa, onda sən o tərəfə bax, sən. Nə eləməsin? Demirsən ikinci variantı, keçirəm ikinci variantı. Belə də, buradayım da. Gözlə də bir. Ev şaba partladı, yoxsa mani? Yox, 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 sak gələdi, hə? Rahatıq, rahatıq. Ay, Ceyra, aşağı bax, hə? Sən mənim ömürgün yoldaşımsan. Sən başa dönüm, keç də, keç günahımdan da, bağışla da məni. Ayıbdır ya sənə ya. Vaxtında elə hərəkət eləmək lazımdır ki, sonram düzvü atmayasan yerə. Hacıram, mən nə deyirəm, səndən bağışlanmağımı istəyirəm də. Bağışla da məni, keç günahımla. Bir səhvdir də, bir cavanlıq səhvi də eləmişəm. Ceyran xanım, nəvələr, nəvələr olaraq xatir. Demişdim ya, bəyəqlar. Yaxşı. Nəvələrə xatir day. Həm də yeznədən də. Ayıbdır. Bağışladım ya. Ürəyim açılır, ürəyim açılır. Bu cavanları görünəm, ürəyim açılır. Nizad, sən belə elə də, sən get, sən çıx bayraq, buyruq. Kişə bir özün olar, nə olur bu? Hədi, bayraq çıxdan, qarbadımla söhbət edirəm, gələ işlə sənə hər şey. Çıx, sonra söhbət edəyərim. Gedirəm, hə. Ceyran, başıma demərəm. Hədi, yaxşı, da yox. Gedirəm, da. Gel, get, da. Ay, səni, mənim. Ay, səni. Sağ ol, sağ ol, hə. Yaxşı ki, bağışladın məni, yoxsa mənim ürəyim partlayıb.
Görmüştün he belki de. Ölmezsen. Ha. Ben çok kaldı. Nasıl ya? Şarım kalmış. Ha geri. Ha geri. Şarım kalmış. Şarım kalmış. Məni belə bayrə çıxartdı. Mənim dəlimdə qalan bütün pullar hamısı. Buna şar aldım, gül aldım. Nə bilim, ürəyə getmişdi, ona dərman aldım. Mənə dedi ki, sən bu xərci çək, sonra mən səni verirəm. Nətər... Mən nətər gedim evə, yaxşı. Sən mərdim azalıq eləyəcəm, dəxli yoxdur. Əvana, ad boy verir, mənim adım Nicatdır, mən Bəhməzin oğluyam, səndən mən. Vay, buna bak, söndürdü. Söndürdü. Buna bak, buna bak. Ha, ne olar ha, ne olar ha. Ya, şimdi bildim ki, bunlara ben lazım olana kadar emeği. Ha, ne, piyada idi işte. Belki birini buraya ağrıyar, maşını da saklayar. Yoklar sevir, sevmiş, sevir, sevmiş, sevmesem. Tekrar et bir de. Sponsor Bizon, xüsusi sponsor Qardaşlar Mebel, sponsorlar Senso Baby, uşaq bezləri, Astoria Qızıl Hamam.